Salamlar, vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir gözəl bir evlə sizi tanış edəcəm. 3 otaqlı. Çox gözəl bir mənzildir. Gözəl bir zövqlə təmir ediblər. Xırdalan şəhərində Avpak yaşayış kompleksində yerləşir. Girişdə solda var belə burada bir qardrof yığılıbdır. Çox gözəl bir zövqlə təmir ediblər. Burada belə bir santar qovşağı var. Burada divarda polka yığılıb. Burada belə bir duş kabinası var. Belə duş kabinadır. Burada belə bir yataq otağı var. Gözəl bir zövqlə təmir ediblər. Çox gözəl bir mənzildir. Burada divarda gördüyünüz kimi belə bir qardrof yığılıbdır. Evde yaşayış olduğu için biraz çekilişimiz. Burada da bir başka yatak otağıdır. Gördüğünüz gibi güzel bir yatak otağıdır. Ev şahsi özler için təmir etdiriblər. Güzel de bir təmir olunubdur. Burada ise böyle bir güzel zal studiya yığılıbdır. Çok güzel bir mənzildir. Avpak yaşayış kompleksinde yerleşir. Gördüğünüz kimi o burada belə bir zal studiya yığılıbdır. Burada ise belə bir balkon var. Burada kombi sistemi yığılıbdı. Evde her cür şərait var. Çok güzel bir mənzildir. Kanalımıza abone olmayı unutmayın. Mülkünüzün satılmasında yardımcı olabilirik.
hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.